Rusiyanın paytaxtı Moskvada Sadavud bazarında baş veren yangın nəticəsində 2 nəfər xəsarət alıb. Ölkənin Fövqəladə Hallar Nazirliyinin məlumatına görə yaralananlara tibbi yardım göstərilib. Bazardan 350 nəfərin təxliyə olunduğu bildirilib. Qeyd edək ki, Moskva dairəvi yolunun 14-cü kilometrliyində yerləşən Sadavod bazarı Azərbaycanlı iş adamları Qod Nisanov və Zarah İliyevin Kiyevskaya Ploşa şirkətinə məxsusdur.